Əzbazlar, əz qardaşlar və bizi dinləyən hər bir kəsi səma sin isminlə salamlayıram. Rəbbə minnətdaram ki, izin verir bu gün onlayn vasitəsilə də olsa bu gün biz rəbbə ibadat edə bilirik. Və rəbbə şükür olsun ki, bu gün biz rəbbin kəlamını eşidə bilərik, bu gün rəbbin kəlamını danışa bilərik. Və gəlin birlikdə rəbbin kəlamına müraciət edək və bu gün məsəlinə danışmaq istəyirəm Allahın kəlamı haqqında. Pisadətən biz vəzilərimizdə Allahın kəlamında hansısa mövzulara toxunduq. Məsələn, günah haqqında, iman haqqında, məhəbbət haqqında və s. və sair. Amma bu gün istəyirəm danışaq Allahın kəlamının özü haqqında. Allahın kəlamını oxumaq haqqında, onun üzərində düşünmək haqqında və onu öz həyatımızda icra etmək haqqında. İstəyə məna görə ilk öncə bir ayə oxuyaq. Bu eşşan kitabı 1-ci fəsil 8-ci ayədir. İnanıram ki, hər birimizin sevdiyi bir yer də buyur. Yaşayış kitabı, 1-ci fəsil, 8-ci ayə. Burda belə yazılıb. Bu qədim kitabının sözləri dilindən düşməsin. Orada yazılan hər şeyi dəqiq əməl etmək üçün gecə-gündüz onun üzərində düşün. Onda yolun uğurlu olacaq və müvəffəqiyyət qazanacaqsan. Amin. Yaşa bizə bir yol göstərir. Yeşuə Allahın sözü haqqında bizə bir öyüd verəcək. Allahın kəlamı, Allahın qanunları, Allahın qayda-qanunları. O səndilindən düşməsən, yəni onları oxu və onların üzərində dərindən düşün ki, onları həyatında, nə desən, əməl edəsən, icra edəsən. Biz təəssüf olsun ki, bu gün bir çoxumuz Allahın sözündən uzaq. Təəssüf olsun ki, bu gün bir çoxumuz Allahın kəlamını açıb oxumuruq. Rəssul olsun ki, bu gün bir çoxumuzun evinə baxsaq ən azı 2-3 Bibliya var. 2-3 Allahın sözü var. Bilsiniz bu xeyr duadır. Bu xeyr duadır ki, bu gün əlimizə atırıq. Bizdə Allahın sözü var öz dilimizdə. Telefonumuzda var Allahın sözü. Hər bir şərait var bizim üçün, amma biz Allahın sözünü oxumuruq. Bilsiniz elə ölkələr var ki, elə yerlər var ki, orada Allahın sözü qadağandır. Orda icazə verilmir ki, insanlar Allahın sözünü oxusun bilsə onlar həmin çətin vəziyyətdə belə onlar çalışırlar ki, Allahın sözünü tapa boxsunlar. Hətta belə bir şey eşitmişdim ki, bir toplantıda həmin ölkələrin birində Allahın sözü olmadığı üçün, yəni qıtlığı olduğu üçün insanlar İncildən müəyyən yerləri əzbərləyirlər, toplantı üzləri və sonra onları bir-birinə digərək bir-birlərini ruhlandırırlar. Çünki onların əlində Allahın kəlamı yoxdur. Amma bu gün bizim məclisdə Allahın sözü var. Və bu Allahın kəlamını bizə gətirmək üçün neçə nəsrəbbin balaları sınaqlardan keçiblər. Neçə nəsrəbbin balaları öz həyatını qurban veriblər ki, bu gün biz Allahın sözünü oxuya bilək. Baxaq bu gün Allahın sözünü oxuyuruqmu? Bu gün biz Allahın kəlamına dəyər veririkmi? Bu gün biz əsas danışacağıq ki, Allahın sözü insanda olmayanda nə baş verir? Beləcə də Allahın sözü bizə nə verir? Bu şey haqqında. İlk öncə istəyirəm baxaq padşahlar kitabına. Bildik ki, İsrail tarixinin həyatında çoxlu padşahlar olub. Bildik ki, ilk padşah Şaul olub, sonra Davud peyğəmbər, sonra Süleyman peyğəmbər və, və s. və o padşahlar arasından yeganə bir padşah olub ki, bütün həyatı boyu Rəbbi sevən, Rəbbin qayda-qanunlarını sevən, Rəbbin qayda-qanunlarına diqqət ayıran, Rəbbin yolundan ayrılmayan bir padşah olub, Davud peyğəmbər olub. Biz Davud bütün həyatı boyu Rəbbin yolunda idi və Allah Davud üçün demiş ki, o mənim ürəyimcə oğuldu. Və sonraki səslən padşahların həyatında, əgər biz diqqətlə həmin yerlərə oxusaq, görərik ki, belə bir şey yazılıb. Məsələn, filan kəs padşah oldu, amma babası Davud kimi deyildi. Bizsiz çünki onların həmin padşahlarda Allahın sözü yox idi. Çünki onlar Allahın qayda-qanunlarını unutmuşdular. Və e, bilirsiz nə edirdilər? Bütlərə səjətə gəldilər. Bir çoxunun həyatında bir çox bütlər var idi. Bütlər üzrə məbədlər tikdilər. Hətta bütlərə öz övladlarını qurban gətirdilər və bütün bu iyrənciylə, bütün bu murdanlıqlar onların həyatında idi. Çünki Allahın sözü onlarda yox idi. Növbəti səhifədə Musa peyğəmbər vasitəsilə Allah qanunu verəndə demişdi: "Əgər bu qayda-qanunlara bağlı qalsaz, onlarda yaşasaq Onda mən sizə xeyr dua verəcəm. Mən sizə bərəkətləyəcəm. Torpağınız bərəkətli olacaq. Xəstəlik olmayacaq. Amma əgər bu şeylərdən uzaq olsanız, əgər qayda-qanunları unuttsaz, onda üzərinizə lənət gələcək və eyni şey onların həyatında baş vermişdi. Çünki onlar hər Allahın sözünü unutmuşdular. Və amma onların içində bir padşah var idi. Onun adı Yoşey idi. Yoşey 8 yaşında hakimiyyətə gəlir, padşah seçilir. Və yalnız Yoşey çünki o babası Davud kimi Baxmırıq ki, o uşaq idi. Baxmırıq ki, onun atası, babası o padşahlar bütbərlə istidi. Bütbərlə səcdə qırdılar. Amma həmin padşah Rəbbə bağlı idi. Həmin padşahın ürəyi Rəbb üçün yaşayırdı. Və həmin padşah təxminən 26 yaşında belə bir qərar verir ki, məbəd təmizlənsin və bərpa olunsun, təmir olunsun. Çünki artıq məbəd pis gündə idi. Məbəd Sökük vəziyyətdədir Zəzibilsindəki də artıq məbəddə ibadət olunmurdu. Məbəd unudulmuşdur. Biz bu dəhşətli və acıncaqlı bir vəziyyətdə Allahın evinin o vəziyyətdə olması. Gəlin baxaq, bu gün biz də elə deyirik. Bu gün bizim daxili məbəddimiz nə vəziyyətdədir? Biz orada rəhbə ibadat edirikmi? Biz orada rəblə vaxt keçiririkmi, yoxsa çoxdan artıq biz ora getmirik? O uçuq vəziyyətdə, sökük vəziyyətdə və Zəzibilsindədir. Hər birimiz daxili Məbədimizi, daxili evimizi yoxlayaq. Və həmin kainəbə məbədi təmizləyəndə qanun kitabını tapılır. Biz uzun illər idi ki, artıq xalqın Allahın sözündən xəbəri yox idi və Allahın sözü, Allahın qanunu hansı zibilin arasında itibatmışdı. Onları Misirdən çıxaran Allah. Onlara möcüzələrlə həyatında Onları əsirlikdən qulluqdan çıxaran Allahın sözü. Onlara xeyrdualı, bərəkətli torpağı verən Allahın sözünü unutmuşlar və büttərə səcdə qırdılar. Bax, bu gün necə? Bizim Bibliyamız, bizim Allahın sözü hardadır? Hansı evdə, hansı polkada, hansı əşyaların arasında toz basıb biz vəziyyətdə bu gün bizim Allahın sözü yaşayırmı? Bizi bizə görə canın qurban verən Rəbbimizin sözləri bu gün hardadır? Bizdə, daxilimizdə yoxsa hardasa? Və yazılıb ki, padşah bunu işləndə, o qanunç da bu sözləri işləndə, o paltarın cırır və özün aşağı tutur, özün alçaldır. Çünki doğrudan da bu dəhşətli vəziyyət etdi ki, xalqın Allahın sözünə xəbəri olmaz. Əgər bu gün Allahın sözü bizdə yoxdsa, bizim üzərimizə lənət gələr. Əgər biz bu gün bizdə Allahın sözü yoxdursa, biz başlayacağıq bütlərlə səcdə bilməyə. Biz başlayacağıq iblisin murdar, iyrənc işlərini görməyə. Bilirsiz, bu gün bir çoxlar yanlış təlimlərə gedir. Bu gün bir çoxlar yanlış təlimlərə inanılır. Bu gün çoxlu yanlış təlimlər çıxıb və bir çox insanlar ona inanır. Və hətta sonra deyirlər ki, niyə görə biz aldatdılar? Niyə görə bu şey olmadı? Yaxşı sual çıxır, bəs sən niyə ona inanırsan? Niyə görə Allahın sözünü oxumursan? Niyə görə Allahın sözünə inanmırsan? Bilsiz niyə yürü? Çünki bizdə Allahın kəlamı yoxdur. Bu gün bir çoxumuz o şeylərə inanmırıq. Bu gün bir çoxumuz o şeylərin ardınca qaçırıq. Çünki biz Allahın kəlamını oxumuruq. Çünki biz Allahın kəlamından xəbərsizik. Gəl Rəbbimizin kəlamını oxuyaq. Gəl Rəbbimizin kəlamını daim gecə gündüz gözümüzün önündə ayırmırıq. Onda həyatımız xeyrə doğru olacaq. Amin. Və mən danışmaq istəyirəm indi Allahın sözü bizə nə verir? Bilsiz Biz dəfələrlə deyirik ki, Allahın sözünü oxuyaq, Allahın kəlamını oxuyaq. Amma yaxşı sual verək. Niyə görə? Allahın sözü mənə nəyə görə lazımdır? Allahın sözü mənə nə verir? Və buna görə mən istəyərdim 119-cu zəbura baxacağam. Davud peyğəmbərin zəbur zəbur kitabını 119-cu məzmura baxacaq və oradan bir neçə ayələrə baxacaq. Ümumiyyətlə müqəddəs kitab oxuyanlar bilir ki, 119-cu zəbur, 119-cu məzmur Davudun Allahın sözünə həssas olduğu bir məzmurdur. Allahın qayda-qanunlarına qiymət verdiyi yazılan bir məzmurdur. Və çox sevdiyim bir məzmurdur. Və burdan bir neçə yerə baxacağam, amma istədim ilk öncə həmin məzmurdan Davudun bir duasına nəzər salaq və bugünkü öz duamızla müqayisə edək. 119 34-cü ayəni oxumaq istəyirəm. Mənə aql ver Mənə o da. Bu gün ola bilər ki, bir çoxumuz da bu duanı edirik. Mənə ağıl ver. Yaxşı, səbəb niyə? Niyə görüm Allahdan ağıl istəyirəm? Nəyə ehtiyacmdır? Öz biznesimdə istifadə etməyə və ya hətta özümü insanlara ağlılı göstərməyə yoxsa niyə? Bax, Davud nəyə görə istəyirdi? Deyir, mənə ağıl ver. Qanununa görə yaşayım. Bütün qəlbimla ona bağlanım. Biz Davud Allahın qayda-qanunlarını o qədər sevirdi ki, Allahın qanununa o qədər bağlı olmaq istəyirdi ki, hətta Allahdan bunun üçün ağıl istəyirdi. Davud deyirdi ki, "Ey Rəbbim, mənə ağıl ver ki, qoş sənin qanununa bağlı qalım, onlarda yaşayım." Bu gün biz belə bir dualıırıq mı? Bu gün bizim dualarımız nədir? Biz daha çox bu gün nə üçün dua edirik? Bu dünyanın istəkləri, fiziki istəklər yoxsa Allahın Allahda yaşamaq, ona bağlı qalmaq, ona sadiq qalmaq Fəputun Fətun Allahın sözünə olan məhəbbətidir. İkinci olaraq Allahın sözü bizə hikmət verir. Bəzi bizisə bu gün bir çoxumuz Allahdan hikmət istəyirik. Və bir çoxumuz elə düşünürük ki, biz yatacağıq, duracağıq və bizdə hikmət olacaq və biz hikmətlə insan olacağıq. Amma birsə Allahın sözü insana hikmət verir. Və Allah öz sözü vasitəsilə bizi hikmətləndirir. Baxın Davud peyğəmbər nə deyir? İ 119-cu səhifə 98-dən 100-ə qədər mən oxumaq istəyirəm. Görək burada nə yazılıb. Əmərləri məni düşmənlərimdən daha müdrik edir. Çünki onlar həmişə mənimlədir. Bütün müəllimlərindən daha ağıllı olmuşam. Çünki göstərişlərinin üzərində dərindən düşünürəm. Ağsaqqallardan da artıq dərrakəliyəm. Çünki qayda-qanunlara əməl edirəm. Amin. Nə deyə dəvud bütün düşmənlərimdən müdrişəm. Bütün aqsaqqallardan dərrakəliyəm, müəllimlərməndə daha çox bilirəm. Və bütün bunlar nə deyir? Sənin sözün sayəsindədir. Amma Davud orada maraqlı 3 şey sayır. Sizən diqqətli ola çünki bu 3 şey hər bir imanlı üçün çox vacibdir. Bu 3 şey çox vacibdir imanlı həyatı üçün. Baxın görən Davud nə deyir? 1. Çünki onlar həmişə mənimlədir. Sarı sözlərin həmişə məlumdur. Deməli, Allahın sözü bizdə olmaq üçün biz onu davamlı oxumalıyıq. Birinci, Allahın kəlamını oxumaq. İkinci, çünki göstərlərlərinin üzərində dərindən düşünürəm. İkinci nədir? Tərcih oxumaq deyil. Eləcə də Allahın düşüncə, Allahın kəlamı, ona qayda-qanunları üzərində dərindən düşünmək. Və üçüncü, çünki qayda-qanunlarına əməl edirəm. Amin. Və əməl etmək. Bu üç şey mənalı olsun. Çox fəzildir Allahın kəlamını oxumaq, düşünmək və əməl etmək. Əgər hə, yadıza sə Yeşuanın kitabında əvvəldə oxuduğumuz ayədə Yeşua eyni şeyi deyirdi bizə. Gecə gündüz bu qanlı kitab gözlərin önündən çəkilməsən ona oxu və orada yazılanları əməl etmək üçün ön zəmində düşün. Üç şey: oxumaq, düşünmək və əməl etmək. Əgər hə, bu şeylər bizdə varsa, onda Allahın xeyri dolusu bizə endir. Əgər hə, biz Allahın kəlamını oxuyub düşünür və əməl ediriksə Onlara bizə xeyr dua verici. Onda Allahın hikməti bizdə olacaq. İstəmirik hikmətimiz olsun, onda bu şeyləri öz həyatımızda icra edək. Amin. Başqa nədir? 3-cü. Təmiz qalmaq. Bilirsiniz, bu gün bir çoxumuz deyirik rəbbim, mən təmiz olmaq istəyirəm. Mən günahdan azad olmaq istəyirəm. Mən asıllıqlardan azad olmaq istəyirəm. Mən günahdan uzaq qaçmaq istəyirəm, uzaq qalmaq istəyirəm. Və qəttəs zamanında Davud peyğəmbər bizə bir yol göstərir. Bu 9 və 11-ci ayələrdə də istəyirəm gəlin birlikdə oxuyaq. 119 9 və 11 yazılıb. Bir cavan yolunu necə təmiz saxlaya bilər? Sual verir. Bir cavan öz yolunu necə təmiz saxlaya bilər və ardıcıl cavab verir. Sənin sözlərinə bağlı qalmaqla, amin. Və sonra 11-ci ayədə deyir ki, Davud öz həyatından nümunətdir. Sənə qarşı günah etməyim deyə kəlamını qəlbimdə qoruyub saxlamışam, amin. Əgər Allahın kəlamı bu gün bizim daxilimizdə varsa, o bizi günahdan qoruyur. Allahın kəlamı bizim qalxanımızdır. Və iblisin bütün o qüvvələrinə, iblisin bütün o hücumlarına, bütün o günahlardan bizi qoruyur. Əgər bu gün bizim daxilimizdə Allahın sözü yoxdursa, bu gün biz Allahın sözünü biz öz daxilimizdə yaşatmırıqsa, onda biz günahda yaşayacağıq. Onda biz günahla mübarizədə məğlub olacağıq. İstərimiz təmiz qalaq. İstərimiz günahla mübarizədə qalib gələk. Onda Allahın sözü yenə eşiyəq. Yəni Onda Allahın kəlamını ürəyimizdə qoruyub saxlayaq. Onda biz günahdan qalib gələcəyik. Amin. 4-cü nədir? Sevinç verir. 14-cü ayət oxumaq istəyirəm. Görə Davud peyğəmbər bu vaxtda nə deyir? Göstərlərin ardınca gedərkən sevinirəm. Elə bir bolluğca var dövlətə çatmışam. Amin. İstəyəm düşünək. Bir an içində bizə böyük bir var dövlət miras qalır. 1 milyon dollar, 2 milyon dollar, dollar bilmirəm. Və düşünün həmin vaxt bizdə nə dərəcə sevinç olar. Nə boyda bir sevinç olar. Və Davud peyğəmbər deyir ki, mən eləcür sevinirəm ki, nə vaxt sənin göstərişlərini icra edirəm, nə vaxt ki Allah, sənin kəlamında qayda-qanunları dəyişirəm, sanki böyük bir var dövlət əldə etmişəm. Elə bir sevincim var. Birsə bu gün bir çoxumuzun sevinci yoxdur. Bu gün bir çoxumuz sevinə bilmirik və bu günün bir çoxumuz sevinci bu dünyada axtarırıq. Bu dünyanın işlərində, bu dünyada olan əyləncələrdə və sair və sair. Bəli, onlar bizə bir anlıq sevinç verə bilər, amma o sevincin arxasında çox böyük bir kədər var. Amma Allahın sevincinin arxasında xeyr duası var. Gəlin biz sevinci orda, burada yox, sevinci İblisdə yox, sevinci bu dünyada yox, sevinci Allahın kəlamında axtaraq. Qoysun sevinci bizə Rəbb özü versin. Amin. Amin. Sonra Allahın kəlamı bizim məsləhətçimizdir. İstəyirəm 24-cü ayəni oxuyum. Nəbud peyğəmbər belə deyir: "Göstəriciləri mənə zövq verir. Onlar mənim məsləhətçilərimdir." Amin. Amin. Biz də bu gün həyatımızda bir çox qərarları biz öz başımıza veririk. Hansısa bir addım atmamışdan qabaq, hansısa bir qərarı verməmişdən qabaq, yaxşı olar ki, biz əbədin önünə gələyib ondan məsləhət alaq və məsləhətçi heç bir şey getmir. Və bir çoxumuz özbaşına qərar verdiyimiz üçün həyatımızda bir çox problemlər var. Amma Rəbb İstəyir ki, Davud peyğəmbər vasitəsilə dediyi ki, "Qoy bizim məsləhətçimiz Allahın kəlamı olsun. Allahın sözü olsun." Bəli, biz bu gün Allahın xidmətçilərinə də müraciət edə bilərik. Çünki onlar da bizə Allahın kəlamı vasitəsilə məsləhət verirlər. Gəlin həyatımızda nə olur olsun, hansı işi görürsə görək. Hansı addım atırıqsa o ataq həbdən məslətdir. Vonda işlərimiz uğurlu olacaq. Onda atdığımız hər bir addım xeyir vağ olacaq. Amin. Gəlin baxaq Allahın kəlamı bu gün bizim üçün nə qədər dəyərlidir. Gəlin baxaq Allahın kəlamı bu gün bizim üçün nə qədər vacibdir. Müzdəlif peyğəmbərimiz də burada bu söz mənə çox təsir edir. Bu 72-ci ayda yazılıb. Görün nə deyir. Ağzından çıxan qanun mənim üçün minlərlə qızıldan, gümüşdən daha qiymətlidir. Davud peyğəmbəristənin kələmi, sənin ayələrin, sənin, ayələri, sənin sözlərin mənim üçün minlərlə qızıldan, far dövlətlərdən hər bir şeydən vacibdir. Baxa, bu gün bizim üçün Allahın kələmi hansı yerdə tutur? Biz hər bir insanın həyatında hansısa vacib yerlər var. Kimin üçünsa ailəsi vacibdir, kimin üçün övladları vacibdir, kimin üçünsa həssə şəxsi əşağısı və yaxud da nəyisə vacib yer tutur. Bəs baxaq Allahın sözü bizim üçün onların arasında hansı sıradadır? Davud üçün mənim üçün hər şeydən üstündür. Buna görə Davud Allahın rəyici oğlu idi. Çünki o bütün onun düşüncəsi, fikri Allahın sözündə idi. Tutdu ki Allahın sözünə qiymət verirdi. Baxaq bu gün həyatımızda Allahın sözünə qiymət veririk. Baxaq bu gün biz Allahın sözü ilə yaşayırıq. Cənab bütün həyatımızı Allahə həsr edək. Bu dünya üçün yox, bu dünyanın işləri üçün yox. Allah üçün yaşayaq. Biz müqəddəs şərəmdə Davudun həmin zəburda bir sözü məni çox təsir etdi və düşündürdü. İstədim bunu birlikdə oxuyaq. Bu 9-cu ayə deyirlər ki, indi üzr istəyirəm. 19-cu ayda Əmərlərini məndən çizlətmə. Çünki mən bu dünyada bir qəribəm. Biz düşündük ki, Davud niyə görə bu sözü deyirdi? Bax onun hər bir şeyə vay, onun ailəsi, vay dövlətləri, vay idi. On qardaşları, ata-anası, onun padşahlığı, hər bir şeyə vay. Niyə görə özünü qərib sayırdı? Bilirsiz niyə? Çünki Davud artıq bir şeyə başa düşmüşdü ki, düşmüşdür ki, o bu dünyaya məxsus deyil. O başa düşürdü ki, onun bu dünyaya bağlayan heç bir şey yoxdur. Və mənim o saydıqlarım heç bir şey onun həyatında əbədi deyil və Davud bunu bilirdi və dedi, mən bu dünyada qəribəm, özünü, öz kəlamını məndən gizlətmə. Bəh, bu gün biz necə? Bilirsiniz, bu gün bir çoxumuz elə yaşayırıq ki, sanki biz bu dünyaya məxsusuq. Sanki biz əbədi bu dünyada yaşayacağıq. Sanki biz bu dünyanın vətəndaşıyıq, amma bir şey unuduruq ki, biz səmavi sülhətənin vətəndaşıyıq. Bir şey unuduruq ki, biz bu dünya üçün yox. Səmavi sultanatda yaşamalıyıq. Baxaq həyatımıza. Bu gün biz kimə üçün yaşayırıq? Bu gün biz hansı padşahlıq üçün yaşayırıq? Bu dünyanın yoxsa atamızın, Allahımızın? Əgər həqiqətən biz həyatımızı Allah'a versək, həqiqətən biz Rəbbim padşahlığı üçün yaşasaq, onda Rəbb ilə birlikdə padşahlıq edəcəyik. Amma yox, əgər biz bu dünyəyə üçün yaşasaq, bu dünyanın padşahlığı üçün yaşasaq, sonunda bu dünya ilə birlikdə məhv olacaq. İndi bu gün bizim şansımız var ki, biz tövbə edək. Şansımız var ki, biz Allahın huzuruna gələk, tövbə edib bütün günahlarımıza görə və rəhbəb olaraq ki, bizi bağışlasın, bizi dəyişsin və başlayaq həyatımızı Rəbb üçün yaşamğa. Əgər sən, dəfədir, sən bu gün birinci dəfədirsən bu vəzəqulunu alsırsansan və hələ də İsa Məsih öz həyatını qəbul etməmisənsə, sənin üçün bir şans var. Əgər hələ də Allahın kəlamlərini alıb oxumamısansan, ondan xəbərsizsənsə Biz sənə bunu hədiyyə edə bilərik. Və sən orada Allahın sözlərinə oxuyub Rəbb İsa məsihlərlə tanışa bilərsən, tanış ola bilərsən və o sənin həyatını xilas edə bilər. Ola bilsin kimsə deyir ki, sənə bu kitab dəyişli, o kitaba inanma. Ola bilsin kimsə deyir ki, İsa bizim Allahımız deyil, o rusların da o falan kəsindir. Xeyr, bu şeyə inanma. Allahın sözünə inan. Allahın sözünü dəyişmək mümkün deyil, çünki o hər şeyə qadir olan Rəbbdir və o söz o öz sözün. Qurumaha qadirdir. Allahın qalam bizə dediyi İsa Atanın bizim üçün göndərdiyi xilasçıdır. Və o hər birimizə görə öz həyatını qurban verib ki, biz əbədi həyatı əldə edək. O özümüzə görə qurban verir ki, biz bu dünyadan İblisin hakimiyyətindən azad olaq və cəhənnəmə düşməyək. Bu gün sənin üçün şans var. Allahın əli sənə uzanır. Onu öz həyatına qəbul et. Mənlə birlikdə tövbə duası edəcəm və dayanacaq. Məndən sonra bu duanı təkrar edə bilərsən və bu sənin ilk tövbə duan olacaq. Və sonra istəsən bizə müraciət edə bilərsən, biz sənə müqəddəs xəra mədiyə edə bilərik. Və isə məsihi həyatına qəbul et və onun xeyr duası, onun lütfu, onun xilası sənin olsun. Gəl birlikdə tövbə duası edək. Rəbbim isə sən mənə lazımsan, gərəkçəsən. Günahlarıma görə çarmıxa çəkildiyin üçün Səlamim Nəttara. Mən öz ürəyim qapılarımı sənin üzünə açıram. Həyatım sənin əlindədir. Öz istədiyin kimi idarə et. Amin. Əgər bu duanı mənimlə birlikdə etdinsə, onda İsa onu öz xلاصiyar kimi həyatına qəbul etdi və İsa sənin bütün günahlarını bağışlayır və səni bir balası kimi qəbul edir. İndi isə biz imanlara görə əgər həqiqətən tövbə etmək istəsənsə, birlikdə biz tövbə duası edəcəyik. Üstəy atamızın huzuruna gələrək və bütün günahlarımızı öyrə tövbə edirik. Həqiqətən dəyişək, həqiqətən o çürük həyatımızdan azad olaruq və həyatımızı Allaha verək. Beləcə də sonda arzularımız çündoydu. Rəbb tezliklə bütün bu bəlaları yer üzündən götürsün. Tezliklə də bütün məbədlərin qapısını açsın və yenidən Rəbbim evinə yığışaq və Rəbb ibadat edək. Rəbb bu xalq Rəbb bu xalqa xeyir dua versin. Rəbb ölkəmizdə sülh yaratsın. Rəbb xəstələrə şəfa versin. Rəbb problemlərdə, sınaqda olanlara xeyr dua versin. Rəbb hər birimizə bu işdə kömək olsun və son ana qədər rəhbə sadiq olmaq üçün imanımızda möhkəm olmaq üçün Rəbb bizə güc, qüvvət versin. Gəlin bütün bu istəklərimizi həmçinin də tövbə duası ilə Rəbb-in huzuruna gətirək və dua edək. Ey Rəbb, sənə minnətdaram, minnətdaram ata. Bu gün də sən bizimlə danışdın. Minnətdaram ki, ata sənin sözünə görə Münəttərim ki, da səninki kalam bu gün bizə gəlib çatır və bizim daxilimizdə məhəbbət qoyur ki, sənin kalamına qarşı onu oxuyaq, onu zəmində düşünək və onu əməl edək. Nə olar Allah, yalvarıram sənə. Tövbə edəm, hər bir balan tövbəsini qəbul et, ya Rabbi, bizi bağışla. Həqiqətən ehtiyacımız var bağışa. Bizi bağışla, ya da sənə layiq şəkildə yaşamırıq. Bizi bağışla, ya da sənin qayda-qanunlarından kənara çıxıb. Bizi bağışla, bizi dəyiş və bütün tövbələri sənin üzürünə gətirib və səndən qəbul etməni istəyir. Eləcə də səndən yalvarıram ki, təz bir zamanda bütün bu bəla dünya üzərindən götürülsün. Bütün evlərinin qabsa sıx səyə yeniden balların yığılsa səni izlətləndirsin yəni. Sənə yalvarıram ata xeyir dua ver. Hər birimizə isaməsi nə olar Allah. Xalqımıza xeyir dua və şəhəda qoşul sülh olsun. Prezidentimizə xeyir dua. Ver. Onun vasitəsi ilə ölkəni idarə elə yəni Sənə yol varam ata xeyr dova və xəstələrə şəfa ver. Problemdə, sınaqda olanlara kömək olaraq güc ver. Hər birimiz ata sona qədər sənə sadiq qala, sona qədər sənin yolunda atdım ləyə, sona qədər ata sənə səcdə edəyərəm. Başda bir daha günahlarımıza xeyr dova ver və sən izzətlən. Sənə hər şöhrə şükür, sənə hər şöhrə izzət olsun. Həyatımızda olan hər bir şeyə sənə minnətdaram. İsa Məsih isminin naminə dilədiyim bütün bu istəkləri Ata oğlu və Müqəddəs Ruh adıyla. Amin. Və hər birimizə xeyr dova versin və Rabbim xeyr duası, Rəbbim lütfü üzərinizdə olsun. Amin.